Almanya'da Avro 2024 həyəcanı getdikcə artır. Bu həyəcanı biz də efir vasitəsilə sizə ötürmək istəyirik və hal-hazırki məlumat ondan ibarət ki, hesab 1-1-dir. Çempionatın gedişatı ilə bağlı daha ətraflı məlumatları isə biz alacaq xüsusi müxbirimiz Günay Məmmədovadan. Günay, buyur, səni eşidirik. Ceyhun, bəli, futbol həvəskarlarının səbirsizliklə gözlədiyi Avropa çempionatı davam edir. 1960-cı ildə ilk dəfə keçirildiyi andan bəri futbol üzrə Avropa çempionatı dünyanın ən məşhur və maraqlı idman yarışlarından birinə çevrildi. Və bu yay 24 komanda əsas kuboku qazanma arzusundadır. Oyunların keçirildiyi şəhərlərdə futbol əhval-ruhiyyəsi davam edir. Milyonlarla turist 2024-cü il Avropa çempionatı üçün Almaniyanın şəhərlərinə axın eləyiblər. Bu turizmi stimullaşdıracaq və otel qiymətlərini isə artıq artım müşahidə olunur və 51 maçın stadionlara 2,7 milyon, fan zonalara təxminən 7 milyon qonaq cəlb edəcəyi gözlənilir. Təkcə Berlində təxminən 2,5 milyon futbol azarkeşinin, o cümlədən 120 ölkədən 1,9 milyon xarici ziyarətçinin olacağı gözlənilir. Alman Turizm Asosiasiyasının idarə edici direktoru Norbert Kunz böyük uğur gözləyir. Avropa çempionatı 2024-cü il turizm ili üçün çox əlamətdar hadisə olacaq deyə o bildirib və Avropa çempionatı iyunun 14-də Münxendə açıldı və maçlar Berlin, Dortmund, Düsseldorf və Leipzig-də daxil olmaqla daha 9 şəhərdə keçirilir və hazırda Dortmund-da Türkiyə-Gürcüstan qarşılaşması davam edir. Almaniyada yaşayan çoxsaylı türklər öz komandalarını dəstəkləmək üçün stadiona axın eləyiblər və azarkeşlərin arasında Azərbaycan bayraqları da görmək olur. Bu isə o deməkdir ki, təbii ki, azərbaycanlılar da bugün Almaniyada Türkiyə millisini dəstəkləyir. Belə, mənim çatdıracaqlarım bu qədər və Türkiyəyə uğurlar arzulamaq da yaddan çıxmasın. Uğurlar arzu edirəm. Sizinlə sağollaşıram. Təşəkkür edirəm, Günay. O bizə Berlindən birbaşa bağlandı da, Avro 2024-nə bağlı bəzi məlumatları çatdırırdı.